Bugün biz Azərbaycan Respublikasının şəhidlərinə və müharibə veteranlarının müdafiəsi ictimai birliyi kimi dostluq münasibət yaratdığımız bir şirkət müdürünün demək ki, uzun müddətdir göstərdiyi qaydaya görə qonağıyıq və bu şirkət müdürünün adı Müşfiq müəllimdir. İndi çəkilişdə öz-özün tam təqdim edəcək, hansı şirkətdir, necədir, ad familiyası necədir, tam təqdim edəcək. Məqsədimiz odur ki, biz şəhid ailələri və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin nəzdində olan şəxsi heyət, çoxsaylı şəxsi heyətimiz Azərbaycan Respublikasının Nəzarət Ötkörlüyüsü verilmiş müştəriliyi və konstitusiya quruluşu uğrunda uzun müddət birinci Qarabağ müharibəsindən ta vətən müharibəsindən və vətən müharibəsindən sonraki dövrdə sərhədlərin bərpa olması gününə qədər xidmət etmiş Azərbaycanın sərhəd rayonlarında öz canlarından keçərək şəhid olmuş qəhrəman şəhidlərimizin valideynlərinə, övladlarına və o cümlədən qazilərimizə, müharibə veteranlarımıza göstərdiyi diqqət və qayğıya görə və bundan başqa işğal zonasında olan 92, 93, 91, 92, 93-cü illərdə erməni vandalizmin taxtağı altında qalan şəhid məzarlıqlarımız olur. Bunların bərpa edilməsində bax bu qəbirdən olan insanlara dəstək olan biri də Müşfiq müəllimdir. Və Müşfiq müəllim bilirsiniz bu gün ilk dəfə olaraq, yəni bu günə qədər siz dəyəri qiymətləndirməmişdik, amma tam vaxtıdır. Xəbərsiz gəldik. Gəlib sizdən əlaqə saxladıq ki, qonaq gəlmişik. Və belə bir hədiyə gətirmişik sizə. Bu hədiyəni mən istərdim səsləndirim, daha gözəl olsun. Fəxri Fərman 27 sentyabr 2020-ci ildə 4 günlük vətən müharibəsi kimi yaddaşlara əvvəli şəhid olunmuş şanlı qələbəmizin qazanılmasında ön cəbhədə döyüşərək torpaqlarımızın azad olunmasında qəhrəmancasına şəhid olan şəhidlərimizə, şəhid ailələrinə və qazilərimizə göstərdiyi diqqət və qayğıya görə təltif olunur. Hüseynov Müşfiq Əmralıoğluna, Azərbaycan Respublikasının şəhid ailələri və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin sədri Tahir Məmmədov tərəfindən. Minnətdarım, çox sağ olun. Təşkilatın ümumi çoxsaylı kontingentinin adından həm şəhid ailələrinin, həm qazilərin, həm də müharibə veteranlarının adından bu kiçik hədiyyəni sizə biz hədiyyə edirik. Məqsədimiz, məqamımız odur ki,